kardeş, buyurun. Ver, buyurun. Çok sağ ol. Sen bir de görüm hele Mətləb bəyə imza vermişsən yoxsa yox? Yox, mən Namzəd bəyəm. Namzəd bəyəm. Olsun. Şöyle yapalım. Namzəd bəy de bizim kardeşimizdir. Bəli, buyur bəy. Mən sualım buydu ki, məsəl 28 mayda 26 nəfər hamısı səs vermişdi və Leynə səs vermişdi. Amma 340 nəfərdən ikinci müstəqillik dövründə. Yalnız 43 nəfər, siz bayaq 30 dedir, 43 nəfər Leynə səs veriblər. Və dekabrına qədər bu uzanıb, yubanıb. Bir də ikinci sualım olacaq, çox söz istəyir. 28 apreldə bizim müdafiə nazirimiz Mehmandarov və sonraki dövrdə Dadaş Rızayev olub Elçibəyin hakimiyyət dövründə. Niyə bunlar cəzalanmıyorlar? Niyə bunları cəmiyyət qınamıyor? Bu xəyanətə görə qınamıyor. Əyaxdır Rəhim Qaziyev var, Sürət Hüseynov var və s. Sualım Mətləb bəyə buydu. Və sən səmimi boynuna aldığına görə ki, və səsi kimə vermişsən, çox təşəkkür edirəm bəy. Bax, belə insanların belə səmimi olmalı, belə dürüst olmalı. Çox sağ ol, bəy. Çox sağ ol. Sağ olsun, sağ olsun. Elə Namizəd bəy də bizim qardaşımızdır. Hə, yox, adam bilirsiniz, bəzən cəmiyyətimiz elə formalaşdırırlar ki, deyəcək, yox elə səs, çünki onu yox eləcək, yox da, deyəcək, yox elə sənə səs vermişəm. Elə ona qalsa mən özüm deyilə Namizəd bəyin imza vərəqəsində imza atmışam. Yəni, Namizəd bəy çox ləyaqətli, dürüst, vicdanlı, savadlı bir insandır. Bəli, Azərbaycanın əgər bir nəfər Namizəd müəllim kimi övladı gəlsə prezident olsaydı, inanın ki, Azərbaycanda hər şey gözəl olardı, qanunlar işləyərdi, insanlar xoşun görərdi. Bu adamın 69 yaşı var. Yeri gəlmişkən bir şey yazıca salın, sabah Namizəd müəllimin düz 69 yaşı olur. Aha, nə gözəl. Hə, bu adamın bu ömrünün 50 ilini ilə bax bu cür mübarizə keçirdi, haqsızlığa qarşı. Hətta orta məktəbdə oxuyanda belə bu adam mübarizə aparıb haqsızlığa qarşı. Orta məktəbdə yazılar yazıb, bunu sıxışdırıblar, sən nə yazırsan, kənd yerində bu nə söhbətdir. Yəni, Namizəd müəllim çox ləyaqətli insandır, o hər cür tərifə layiq bir insandır. Evet, 3 saatdan sonra demək doğum günü münasibəti ilə buradan Abameyda kanalının izləyiciləri adına və özəlindən təbrik edirəm. Hə, inşallah yaxşı. Qaldı suallarınıza, valla o mən indi başlasam onu müzakirə. Yox, çox çəkəcəkdir. Bu qardaşımız hər zaman olsa sualları verir, sağ olsa elə sualların öz cavab verir. Mən sizə çox-çox təşəkkür edirəm. Bəy, çox var olun, Mətləb bəy, var olun. Bir saat.